Salam, hər vaxtınız xeyir olsun. Günaz TV-nin daimi və dəyərli izləyiciləri, Güney, Quzey Azərbaycanda və dünyanın dörd bir yanında bizi izləyən izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Dostlarla birgə proqramında bugün yenidən evlərinizə qonaq gəlmişik. Studiyamızda isə çox maraqlı qonaqlarımız var və onların çox maraqlı bizə hədiyyəsi var. Danışacağım onlar haqqında. Ramil Ələkbərov ssenarist, Murad Muradov rejissor, xoş gəlmisiniz. Xoş gördük. Sizin yeni proyektiniz danışır və göstərir Şuşa ilə bağlı bugün danışacağıq. Çünki çox maraqlı proyektdir. Şuşada fəaliyyət göstərən televiziya və radio kanalı ilə bağlı siz sənədli film çəkirsiniz. İstərdim bu haqda bir məlumat verəsiniz. Hardan yarandı bu təşəbbüs, kimin layihəsidir? Çox sağ olun bizi dəvət etdiyinizə görə. Deməli, bu ideya mənim ideyam olub. Bu artıq 2020-ci ildəki müharibə bitdi. Belə bir insanla mən tanış oldum. Fazil mənim adına. Yəni orada çalışır. Həmən o televiziya, teleradio stansiyadan orada çalışıb. Biz o adamla tanış olduq. Çox maraqlı bir insan idi. Və mən belə qərara gəldim ki, bunu biz film kimi edək, yəni sənədli film kimi edək və mən Ramil bəyə təklif etdim. Biz Ramil bəylə artıq neçə dənə film çəkmişik. Sənədli filmlərimizin yəni ki, müəllifidir. Yəni ki, mən onun rejissoru olmuşam. Və təklif etdim ona, o da çox böyük məmnuniyyətlə qəbul etdi və biz Ramil bəy ssenari üzərində başladı işləməyə. Həmən o adamla tanış oldu və yəni ki, bütün kontaktları verdim və informasiya aldı, yəni ki, onun fəaliyyəti haqqında, ümumiyyətlə o stansiya haqqında necə baş verir, yəni ki. Və 2021-ci ildə bu artıq ssenari hazır idi. Mən bir neçə dənə yerlərə təklif etdim, xahiş etdim. Hətta özüm onun büdcəsini də yazmışdım, filmənin büdcəsi. Çox az miqdarda büdcə yazmışdım. Təəssüflər olsun ki, heç kim bizə hə demədi. Həm dövlət televiziyalarına da müraciət etdim, həm də sponsorlara təklif etdim. Amma gördüm ki, heç bir kəsdən bir ses çıxmır. Və nə yaxşı ki, dövlətimizdə Azərbaycan Respublikası Kino Agentliyi var. Onlar bir müsabiqə keçirdilər film ssenari haqqında və biz də belə bir qərara gəldik ki, bu müsabiqəyə bunu verək. Film, onu da deyim ki, production tərəfindəndir. Yəni ki, production tərəfindən təqdim olundu. Oscar Production tərəfindən bu layihə təqdim olundu və qalib oldu. Və qalib olandan sonra biz artıq başladıq işləməyə. Bu yaxınlarda biz deməli 2 həftə öncə də, 2 həftə öncə bundan öncə biz Şuşada idik. Şuşa getdik, orada çəkdik. Şuşa, Turşu, Laçında çəkdik və Bakıda da çəkilişlərimiz oldu. Və çəkilişlərimiz hələ ki davam edir. Bir neçə epizodlarımız qalıb. Paralel olaraq bizim, üzr istəyirəm, paralel olaraq yəni ki, filmlə əlaqədar biz indi hələ ki bu filmin bir montaj dövrünü, hələlik ilkin dövrünü də başlamışıq ki, görək necədir bizim çəkdiklərimiz, necə olacaq, yəni ki, olacaq. Birləşdirməyə çalışırsınız. O qədər Azərbaycan və hətta deyərdim ki, dünyanın maraq dairəsindədir ki, hal-hazırda Qarabağ və özəlliklə Şuşa, orayla bağlı biz nə qədər doğruları çatdırmağa çalışsaq, özəlliklə sənədli filmlər burada çox böyük rol oynayacaq. Ramil bəy, siz necə bu ssenariyə çevirdiniz, bütün bu qaynaqları hardan tapdınız, necə əldə elədiniz, şəxslər ki, şahidlər var, onlarla necə əlaqə saxlaya bildiniz? Murad bəy təklifi verəndə mənim də maraqlı gəldi. Həqiqətən Şuşa bizim üçün əhəmiyyətlidir, mənəvi dəyəri də var Şuşa şəhərinin. Xüsusilə burada bizim sahəyə uyğun olaraq yayım stansiyasının, televiziyanın fəaliyyət göstərməsi də mənə çox maraqlı gəldi və araşdırdıq, əvvəlcə araşdırdıq, sonra Fazil mənimlə əlaqə saxladı, o uzun müddət teleradio yayım stansiyasında çalışıb. Yəni o dövrdə, yəni Azərbaycanda televiziya fəaliyyətə başlayandan sonra, 56-cı ildən sonra müxtəlif yayımı ötürmək üçün müxtəlif stansiyalar oldu. Ölkə ərazisində, Respublika ərazisində quruldu. Bunlardan bir yerdə Şuşa teleradio yayım stansiyası idi. Bu stansiyanın əhəmiyyəti bizim üçün nəyə görə vacibdir? Çünki orada o bölgə biraz qarışıq bölgə olub. Xüsusilə 88-ci ildən sonra hadisələr qarışıb, müharibə zonasına çevrilib. O dövrdə təbii ki, bu yayım stansiyası kimi, yəni televiziya, radio və telefon yayımlarını ötürmək üçün istifadə olunur. Artıq elə bir dövr çatıb ki, xüsusilə 89-cu, 90-cı illərdə
ora televiziya kimi də fəaliyyət göstərib. Yəni yayım stansiyasının ərazisində onun otaqlarından biri studiyaya çevrilib və danışır və göstərir adlı bir gündəlik efir yayımlanıb, veriliş olub. Bu hansı şəkildə olub? Dövlət televiziyasından ora əməkdaşlar ezam olunub, aparıcılar, diktorlar, operatorlar, rejissorlar, müxtəlif dövrlərdə 15 günlük, 1 aylıq. Biz şahidlərlə müsahibələr aparmışıq, müsahiblərimiz orada daimi olaraq çalışan yayım stansiyasının əməkdaşı Fazil müəllim bizim əsas qəhrəmanımızdır. Bütün bizim tamaşaçıları demək olar ki, stansiyanın fəaliyyəti ilə tanış eləyir və bizim digər müsahiblərimiz, məsələn, Bəxtiyar Qarazadır, hörmətli jurnalistimiz, Dövlət televiziyasından ora ezam olunub bu vaxt. O başına gələn hadisələri, yayımı hansı şəkildə qurduqlarından danışıb. Eyni zamanda Əlmürsəl Hacıyev bizim rejissorumuz, o da o dövrdə televiziyada, Dövlət televiziyasında çalışmalar və ora ezam olunublar, Şuşa televiziyasına ezam olunublar. Yəni bunlarla biz təbii ki, müsahibələr aldıq, onların şahidliyi, yəni o dövrdə orada baş vermiş hadisələri bizə danışdılar, biz onlardan. Onlar yəni danışdıqca biz təbii ki, bizim filmin ssenarisini o şəkildə genişləndiririk. Yəni hansı bizə yeni məlumatlar gəlirsə, ola bilsin ki, tutaq ki, əvvəl mənə tutaq ki, danışmadığı şey artıq müsahibədə yeni bir fakt ortaya çıxır. Və ya sonradan yadına düşür. Bəli, yəni yadına düşür. Ola bilər, məsələn, tutaq ki, ikisinin arasında konflikt ola bilər. Biri deyər, belə oldu, bildirir, mən belə yadımdadır. Bu şəkildə hadisələr də olur. Təbii ki, sənədli film, yəni şahidlərin müsahibəsində adətən belə olur. Çünki yaddaşla əlaqədardır. Bir nəfər o şəkildə xatırlaya bilər, başqa biri öz baxış bucağından xatırlaya bilər. Bu şəkildə, yəni problem oradadır ki, bizdə indi sənədli film üçün vacib olan həm də arxiv materiallarıdır. Çox təəssüf ki, arxiv materialları çox azdır. Yəni Murad kino foto arxivində olub, orada sadəcə bir neçə şəkil var, yayım stansiyasının fotosudur. Bizdə o efirlə bağlı sadəcə şahidlərin fikirləri var. Biz məcbur qalırıq ki, bu şahidlərin danışdıqlarını bir balaca faktın bərpasına gedək, bədiləşdirək, bədii səhnələrlə verək. Mənə elə gəlir, yəni bu dövr bizim üçün, bizim tariximiz üçün, Azərbaycan müasir tarixi üçün o dövr həm maraqlıdır, həm də film olaraq mənə elə gəlir maraqlı alınacaq. İnşallah. Tam olaraq o televiziyanın ümumiyyətlə yayım istiqaməti nə ilə bağlı idi? Hansı tərz verilişlər verilirdi daha çox orada? Sadəcə gündəlik yayım idi. Gündəlik 45 dəqiqə, 1 saat ərzində onlar yaxın ərazidə olan, ətrafda olan hadisələri baş verən, o dövr həm də biraz çalxantılı dövr olub. Orada məsələn elə kəndlərimiz olub, blokada şəraitində olub. Yəni və ya Şuşanın özündə hadisələr, məsələn elə sujetlər olub ki, məsələn tutaq ki, orada Şuşada reklam yazılarını çəkiblər. Niyə burada məsələn tutaq ki, rusca yazılıb, Azərbaycanca yazılmayıb. Bu tipli sujetlər də olub, sosial yönümlü sujetlər də olub, əhalinin dolanışığı ilə bağlı. O blokada vaxtı, o zaman təbii ki, həm də Sovetin son dövrləri idi. Bütün respublikada ümumiyyətlə bu sosial vəziyyət biraz çalxantılı idi, keçid dövrü idi. Orada xüsusilə o şəraitdə əhalinin yaşayışı və iki xalq arasında o münaqişələr, yəni bu sujetlərin tərkibi ondan ibarət olub. Yəni sujetlər çəkilib gündəlik olaraq orada montaj olunub və çalışıblar onu elə şəkildə çəksinlər ki, hazır montajsız şəkildə, əksər sujetlər o şəkildə çəkilib. Bizim şahidlərin danışdığına görə və axşam efirində diktor aparıcı sujeti təqdim edir, sujet yayımlanır, sonra yeni bir sujeti təqdim edir, yayımlanır. Bu şəkildə baş verib. Məhz qaynaqların da bəlkə az olması sırf o keçid dövrünə düşdüyü üçün də itmiş də ola bilər. Ola bilər, bəli. Qəsdən qarşı tərəfdən yandırılmış və məhv edilmiş də ola bilər. Murad bəy, məhz televiziya sizin niyə diqqətinizi çəkdi? Yəni Şuşada en qədər müharibədən sonra, yəni qələbədən sonra çəkilə biləcək mövzular varkən siz məhz televiziya sistemini seçdiniz bir rejissor olaraq. Yəni bilirsiniz niyə? Çünki o məsəl üçün də olanları çəkiblər. Amma bunun o haqda heç bir şey yoxdur. Yəni ki, mənə maraqlı o gəldi ki, yəni ki, mən özüm də yəni ki, bir incəsənət inşallah varın, mənim milli qəhrəmanlar haqqında da var, filmlərim var, Ramil bəylə bir yerdə. Amma bu mənə daha əziz gəldi. Çünki biz bunu göstərməliyik. Biz bunu insanlar çatdırmalıyıq ki, bəli, mən kiminəsə danışanda belə baxırdı, doğrudan elə bir şey olub, yəni ki, Şuşada belə bir yer olub, Şuşada belə bir şey olub.
deyəndə deyir, ha, nə maraqlıdır. Deyirəm ki, biz bu haqqında çox maraqlı. Yəni ki, məsələn, xaricdə bu formada filmlər var, amma Azərbaycanda yoxdur. Bəli. Yəni maraqlı. Mənə həmişə xoşum gəlir ki, belə bir şey olsun ki, yəni ki, qeyri-adi bir film göstərilsin. Göstərilməyən bir şey olsun. Yəni ki, və ona görə də biz Ramil bəylə belə məsələti gəldik ki, bu cürünə bir film ərsəyə gətirək və inşallah ki, düşünürəm ki, yaxşı bir film alınacaq. İnşallah biz də əminik buna. Çəkərək siz daha çox şahidlik eləmişsiniz bu mövzuya ümumiyyətcə. Azərbaycan üçün, Azərbaycan televiziyası üçün Şuşa televiziyasının əhəmiyyəti nə idi? Yəni mənim zənnimcə orada olan baş verənləri, hadisələri, yəni ki, real olaraq orada olanları göstərməyə. Bax, Ramil bəy dedi ki, Azərbaycan televiziyasına ezam olunur da, rejissor, məsəl üçün jurnalist. Yəni onlar üçün o vaxtı bir obyekt, strateji obyekt kimi deyə bilərəm. Çünki həmən 80-ci illərin o sonunda Topqapı hadisəsi, Topxana meşəsi və sonra bunlar hadisələr, yəni ki, ora bir strateji obyekt olur. Yəni ki, Qarabağın gözü olduğuna görə Şuşa. O da elə bu cümlədir. Önəmli bir məqam var ki, müəyyən müddətdə, məsələn, 90-cı il 20 yanvar hadisələrindən bir gecə əvvəl bizdə dövlət televiziyası bir yayım kanalımız var idi. Yəni, vizual olaraq göstərən, televiziya yayımını verən dövlət televiziyasının enerji bloku partladıldı və bu dövrdə xüsusilə, yəni, yeganə vizual yayım, yəni yeganə informasiya mənbəyi olaraq Şuşa televiziyası var idi bir neçə gün ərzində. Yəni, bu baxımdan əhəmiyyətlidir. Yəni, o vaxt mənə elə gəlir o televiziya rəhbərliyində uzaq görən siyasəti 89-cu ilin yayından bizim şahidlərin dediyinə görə onlar artıq orada ezam olunmağa başladılar və televiziya yayımı şəklində gündəlik efir verməyə başladılar. Yəni, qısa müddət olsa da, 5-6 ay olsa da o dövrdə, yəni Şuşa televiziyası mənə elə gəlir xüsusi olaraq yəni, elmi araşdırmalara cəlb olunmalıdır, bunun haqqında elmi araşdırmalar olmalıdır. Hələ ki, şahidlər sağda, Allah can sağlığı versin, onlardan daimi olaraq ünsiyyət qurmaq lazımdır, yəni faktları almaq lazımdır və o faktlardan biz indi bacardığımız televiziya, biz film çərçivəsində onu verə bilirik, amma elmi araşdırma olsa daha geniş, daha biz toxunmadığımız mətləblər olar, biz vizual olaraq onu vizuallaşdıra bilmədiyimiz üçün və toxunmadığımız məqamlar ola bilər. Amma ki, araşdırmada, kitab şəklində geniş yəni müsahibələr aparırsa, müsahibələrlə daha maraqlı olar məncə. Və işin əslində siz media tərəfini bəlkə də qoyursunuz üzə, amma işin o qədər siyasi strateji nöqtədədir ki, o qədər siyasi problemlər olub ki, orada onları siz yəqin ki, yəni icazə yoxdur bəzi şeyləri açıq-aşkara çıxartmağa. Ramil bəy, siz araşdırma apararkən qarşı tərəflə bağlı ümumiyyətlə şahidlərin anlatdıqlarına maraqlı nə anlata bilərsiniz bizə? Birinci onu deyim ki, mənə maraqlı oldu ki, yəni mən yayım stansiyasının fəaliyyətini təbii ki, bilirdim. Sadəcə olaraq mənə maraqlı oldu hansı müddətdə, müəyyən müddətdə orada televiziya yayımı fəaliyyətə olub, yəni televiziya yayımı mənə maraqlı gəldi. Və onların danışdıqları da bir növ hərbi mühitdə jurnalistin yaşadığı ekstremal jurnalistika olub. Nəyə görə? Çünki hər an hər bir şeylə qarşılaşa bilərsən. Məsələn, bizim şəhid olan jurnalistlərimiz olub. Onlar necə şəhid olublar? Bu şəkildə, yəni xaincəsinə gülləyə tuş gəliblər, şəhid olublar. Onlar da, yəni Allah qoruyub onları. Onlar da problemlə qarşılaşa bilərdilər. Onlar bizim şahidlərimiz danışırdı. Təbii orada davamlı olaraq onlara qarşı təzyiqlər var idi, fiziki təzyiqlər var idi, yəni belə mənəvi təzyiqlər var idi. Onlar, mən soruşanda ki, hansı tərzdə sujetlər işləyirdilər, hər cür tərzdə sujetlər olub orada. Əhalinin yaşayışı ilə bağlı sujetlər olub, sosial problemlərlə bağlı sujetlər olub, siyasi münaqişə ilə bağlı sujetlər olub. Təbii ki, bu sujetlər qıcıqlandırırdı. Ola bilsin, həm qarşı tərəfdə qıcıqlandırırdı, ola bilsin, bizdə o dövrdə rəhbərlikdə olan şəxsləri də qıcıqlandıra bilərdi. Yəni, o problemlər ola bilərdi. Məsələn, danışırdılar ki, bizim müsahiblərimiz elə sujetlər olub, məsələn, tutaq ki, Şuşada bir sujet çəkirik, deyir, mağaza başlıqları, reklam lövhələridir. Orada rus dilində var, erməni dilində var, amma Azərbaycan dilində yazılar çox azdır. Bunu biz qabartmışıq, onunla bağlı biz təzyiq görmüşük bu şəkildə. Belə sujetlər olub, xüsusilə kəndlərin
blokada şəraitinin olması ilə bağlı. Yəni ora girmək təhlükədir. Bunlar girib orada çəkilişlər eləyiblər və həmin gündə bunu elədiyi çəkilişləri efirdən tamaşaçılara çatdırıblar, yaxın əraziyə çatdırıblar. Murad bəy, bir rejissor olaraq sizcə sənədli filmin insanların beynində və şuurunda yer eləməsi daha rahatdır, yoxsa bədii filmin? Məncə sənədli. Yəni nə qədər izləyici kütləsi ola bilər, daha çox buna gəlsinlər, məhz kinoteatrda bunu izləsinlər? Kinoteatra qalanda məncə ora bədii filmlər daha şeydir. Amma ki, məsəl üçün də televiziyalarda məncə sənədli film daha maraqlıdır. Məsəl üçün, bax, şəxsən mən rejissor olaraq mənim üçün sənədli film daha maraqlıdır. Yəni, bədii filmdə mən artıq bilirəm epizodlar, məsəl üçün də artıq hamısı rast kadrovka olunub, epizod yazılıb. Amma sənədli filmdə mən həmən o girirəm, məsəl üçün bilirəm, məsəl bu arxivin içindən bu çıxır, onun içindən yəni ki də müxtəlif şahələnmək olur. Məsəl üçün də gözlənilməyən yerdən tam ki o sənədli filmdə ssenari o qədər də olmur. Sadəcə olaraq plan olur ki, biz yazmışıq da Ramil bəy tam ssenarist olaraq yazır ki, bunları düşünürük. Amma o düşündüklərimizdən artıq da olur. Məsəl üçün də biz gözləmirik, getdik Şuşada, biz bilmirik, məsəl üçün bunu çəkdik, onu çəkdik, tam ki biz Şuşada düşünürdük çəkməyə. Şuradan sonra biz getdik Tursuya, Laçın, Tursu, Şuşa ilə Laçın arasında bir şeydir. Orada da televiziya stansiyası var idi. Biz film Fazil müəllimlə getdik, orada da çəkdik. Yəni biz gözlənilməyək. Yəni mənim üçün sənədli film daha maraqlıdır. Yəni mən özümü orada daha azad hesab edirəm. Yəni ki, arxivlərlə işləməyə mən böyük zövq alıram. Ümumiyyətlə Qarabağ mövzusu, yəni əvvəldə də dediyim kimi, o qədər dünyanın məhz maraq dairəsində olduğu üçün hal-hazırda sizin çəkdiyiniz bu sənədli filmi də dünyaya çatdırmaq üçün orada nüanslar nələr var ki, qeyd edirsiniz? İnşallah biz bunu filmi çəkəndən sonra düşünürük ki, artıq ingilis dilinə də yəni ki, çevirək və festivallara göndərək. Beynəlxalq festivallara göndərək ki, yəni ki, bizim məncə qəbul edərlər. Yəni ki, bu cür filmləri. Düzdür, orada həmən o Azərbaycan, erməni söhbəti də var. Yəni ki, də göstərir ki, danışılır ki, bilirəm, bizim o mənfur qonşularımıza dəstək olanlar da çoxdur, təəssüflər olsun. Baxmayaraq ki, biz qalib xalqıq. Amma biz çalışacağıq ki, bu film festivallarda göstərilsin və Qarabağımız, həmən bu Şuşa televiziya stansiyası tanınsın. Nə qədər qalıb filmin bitməyinə və ya izləyicilərin onu artıq səbirsizliklə gözləyirlər, artıq bilirlər ki, belə bir proyekt var? Bizim film, biz artıq ilin sonuna qədər filmi təhvil vermək düşünürük, Allah qoca. Hər şey yaxşı olsa, film axırı ilin son günlərini, 30 dekabra qədər filmi təhvil verəcək. Yəni ki, dövlətin arxaya təhvil verəcək və sonra da inşallah yəqin ki, o film festivallara və sonra da televiziya efirlərində göstəriləcək. İnşallah biz səbirsizliklə gözləyirik onu, biz də öz ekranlarımızda işıqlandıraq. Ramil bəy, qeyd elədiniz ki, 89-cu ildə bu televiziyaya qarşı tərəfdən müdaxilələr olurdu. Yəni, mən belə başa düşürəm ki, müharibəyə qədər, 1-ci Qarabağ müharibəsinə qədər də insanlar orada sülh içərisində yaşamırdılar. Təbii. Bu qarşı durma hər zaman olub. Çünki 70-ci illərdə yadımdadır belə bir məhkəmə hadisəsi baş vermişdi. Orada Xankəndi ərazisində bununla bağlı sənədli film də çəkilib Azərbaycan Film Kino Studiyasında. Yəni orada o vaxt Ulu Öndərin bu işə qarışması ilə məhkəmə obyektiv şəkildə yekunlaşıb. Orada erməni uşağını öldürüb özləri şər atmaq istəyirlər Azərbaycanlılara və bundan istifadə edilərək bir çox qətl hadisələri baş verdi. Azərbaycanlılar öldürüldü, yandırıldı, belə bir hadisələr baş verir. Yəni, münaqişə daimi olaraq olub, baş verib. Sadəcə olaraq biraz tənzimləməyə çalışıblar. Amma ki, artıq 88-ci illərdən sonra yenidən qurma, SSR-nin yavaş-yavaş çökmə mərhələsi gələndən sonra bundan istifadə edib haqq iddia ediblər. Bu da ki, təbii nəticədə 2020-ci ildə hər şey sonlandı. Bizim üçün, məsələn, o hadisə əgər mənəvi olaraq bir sənədli filmin bir yeri varsa, əcnəbi tamaşaçı, bayaq soruşdunuz Murad bəydən, əcnəbi tamaşaçı üçün məncə əhəmiyyətlidir. Nə dərəcədə əhəmiyyətli ola bilər? Dünyada çoxdur belə lokal müharibələr, münaqişələr. O münaqişə şəraitində insanların
qarşı durma şəraitində hər hansı bir fəaliyyəti, xüsusilə biz televiziya yayım fəaliyyətini göstəririk. Mənə elə gəlir maraqlı ola bilər tamaşaçı üçün, əcnəbi tamaşaçı üçün bu hansı şəraitdə fəaliyyət göstərə bilər, nələr baş verib, münaqişə şəraitində olan şəxs baş verən hadisələr necə uyğunlaşdırılıb, hansı şəkildə tənzimlənib, bu maraqlı ola bilər. Və mən elə fikirləşirəm ki, məsələn, orada yayım məsələləri də olub, tək ki, televiziya yayımı yox, ümumiyyətlə tutaq ki, digər tərəf öz yayımını, öz iddiasını o əraziyə yaymağa çalışıb, bizimkilər onun qarşısını almağa çalışıblar ki, çünki qeyri-dəqiq informasiya yayıblar. Bizimkilər də eyni şəkildə öz doğru informasiyanı o əhaliyə çatdırmağa çalışıblar. Xüsusilə mənə maraqlı gələn bir faktor oldu ki, 2023-cü ildə bizdə bu Xankəndi işğaldan azad olunan vaxt cənab prezidentin bir müraciəti olub Xankəndi əhalisinə. O, oradan yayım şəklində, Şuşa Teleradio yayım stansiyasından Xankəndidə fəaliyyət göstərilən televiziya, radio yayımlarını kəsilib, yəni o şəkildə cənab prezidentin onlara yayımı olub ki, müraciəti olub ki, yəni siz rahat şəkildə söz şəraitində bizim vətəndaş olaraq yaşaya bilərsiniz. Bunlardan bir neçə nəfər təbii ki, qəbul edib o müraciəti, amma əksəriyyət təbii çıxıb gedib. Yəni bu yayımın da bu şəkildə də, yəni tək televiziya yayımı yox, ümumiyyətlə yayımların idarə olunması şəklində də, yəni televiziyanın, digər televiziyaların, radioların yayımların idarə olunması və siqnalın kəsilməsinin qarşısının alınması bu şəkildə də əhəmiyyəti var stansiyanın. Eyni zamanda əslində gördüyünüz bu işdə bir siyasi mesaj da var, siyasi bir araşdırma da var. Hər yönünü açıb göstərə bilməsəz də. Yəni hətta üzr istəyirəm, hətta o vaxtı bax şeylər də var, arxiv kadrlar da var. Cənab prezidentin, yəni ki, Mehriban xanımdan Şuşaya gəlib orada təməl qoyma var. Yəni ki, bu həmən radio stansiyasının yenidən təməl qoyması var, epizodları da var. Yəni bu o deməkdir ki, yəni ki, işlər davam edəcək və yəni ki, bu fəaliyyətini göstərəcək və bərpa olacaq və mən biləni Xankəndidə və yəni ki, bu tezdən yəni ki, televiziya fəaliyyətini göstərəcək və biz inanırıq ki, inşallah oradan da maraqlı bir verilişlər, filmlər və s. olacaq. Yəni, lokal studiyalar, bölgələrdə, xüsusilə bizim işğaldan azad olunmuş bölgələrimizdə bu şəkildə televiziya yayımı, radio yayımı bərpa olsa, yəni sırf o bölgənin əhalisini maraqlandıran mövzular işlənsə, o şəkildə, məsələn, Şuşa TV niyə olmasın, Xankəndi televiziyası niyə fəaliyyət göstərməsin, bu şəkildə məncə maraqlı olur. Və olacaq da, inanıram. Çünki o universitet qurulandan sonra gənclərin ora könüllü axını, bu hər şeyin təməlini qoydu əslində, bütün istəkləri. Mən çox görürəm ətrafımda dostlar, tanışlardan müxtəlif ixtisaslara sahib getmək istəyir, orada fəaliyyət göstərmək istəyir, məhz o bölgədə. İndi bu həsrətdənmi irəli gəlir, bəs orada nəyinsə çiçəklənməyini istəyinlənmi gəlir, bilmirəm, amma çox əminəm ki, çox yaxın zamanlarda hər şey orada bərpa olacaq, mediada öz aktivliyini qoruyacaq. Məsəl üçün, Bəyələ Ramil bəy danışı da tam o vaxt ki, çəkilən epizodlar 80-ci illərdə tam ki, mən məsəl üçün tapmışam, bir arxivdən tapdım, məsəl üçün bizə bir dostumuz kömək elədi, orada çəkilən həvəskar çəkilişi tapmışam. Məsəl üçün, Şuşanın ab-havasını göstərir. İnsanları, məsəl üçün, məktəbə getməkləri, yaşamaqları. Bax, onu yəni ki, inşallah biz onu da filmdə istifadə edəcəyik. Çünki o da bizim üçün qızla bərabər bir arxiv kadrıdır. Yəni ki, bu cürlə inşallah ki, düşünürəm ki, yaxşı olacaq, hər şey yaxşı olacaq və bundan sonra da bizim oralarla, Qarabağla bağlı müxtəlif mövzularda filmlərimiz çəkiləcək. İnşallah, inşallah. Sizə uğurlar arzu edirəm. Məhz bu layihəni də biz həm media olaraq, həm də bir şəxsi vətəndaş olaraq çox səbirsizliklə gözləyirik və əminik ki, çox yaxşı bir ərsəyə gətirəcəyiniz bir layihə olacaq. Təşəkkür edirəm dəvətimizi qırmayıb gəldiyiniz üçün. Uğurlar arzu edirəm sizə. Çox sağ olun. Varsa son sözlərinizi alaq. Çox sağ olun. Biz təşəkkür edirik ki, bizim üçün vacib olan bir layihəni siz də vacib gördünüz, işıqlandırdınız. Ümumiyyətlə, verilişin fəaliyyətində də uğurlar arzu edirəm. Verilişi davamlı olaraq izləyirik və çox gözəl mövzuları işıqlandırırsınız. Xüsusilə bu Qarabağla bağlı, işğaldan azad olunmuş bölgə ilə bağlı, qazilərin dəvət olunması, burada mən də iştirak etmişdim o ərazidə filmlərin istehsalı bununla bağlı.
bizə çox zövq verir. Təşəkkür edirəm. Biz təşəkkür edirik. Çox sağ olun, təşəkkür edirəm. Var olun. Bizim üçün ümumiyyətlə Günaz TV üçün vacib şərtlərdən biridir. Milli ruhda olan bütün mövzuları gündəmə gətirmək və onlara işıqlandırmaq. Təşəkkürlər, çox sağ olun. Siz sağ olun, təşəkkürlər. Belə dəyərli izləyicilər, bugünün də sonuna gəldik. Siz Günaz TV-də qalın, bizi izləməyə davam edin. Hələlik.